Vaxtınız xeyir olsun. Xırdalanda 3 otaqlı şəxsi tikili çəkib təqdim edirik. Qiymətinə görə çox əla bir təklifdir. Bu evin əlim yanında olmağını haradasa bir aydan, ay yarımdan sonra hiss edəcəksiniz. Bilənlər bilir mənə demək istəyirəm. Qiymət cəmi 33 min manata. 33 min manata bu evə sahib ola bilərsiniz. Mətbəx səni gördünüz. Bu isə sanuzelidir. Gəlin keçək, otaqlarla tanış olaq. Çox geniş otaqları var, kombi sistemi, bütün kommunalları var. Kombidədəki radiatorlara kimi quraşdırılıb, hazırdır, işlək vəziyyətdədir. Bu yataq otaqlarından biri və sonda bir yataq otağı. 3 otaqlı şəxsi tikili, cəmi 33 min manat. Çox əla bir təklif. Kanala abunə olub bildirimləri açmağı unutmayın ki, bu cür videolardan xəbərdar olasınız. İzlədiyiniz üçün təşəkkürlər.